Salam, hörmətli müəllimlər. Mən Mustafayev Şölə, Təhsildə Araşdırma və İnkişaf Mərkəzi. Time-də metodika üzrə təlimçi müəllim kimi fəaliyyət göstərirəm. Ümumiyyətlə, bir çox təhsil məsələlərində kimya müəllimi kimi də fəaliyyət göstərmişəm. Ümumilikdə 6 ildən çox staja malikəm. İlk təhsilim, bakalavr təhsilimi kimya üzrə almışam, magistr təhsilimi isə pedagogika üzrə almışam. Fəaliyyətim dövründə müxtəlif beynəlxalq konfranslarda, seminarlarda aktiv iştirak etmişəm. Həmçinin Elm və Təhsil Nazirliyinin bir çox əlavə təhsil müəssisələri ilə əməkdaşlığı çərçivəsində sinifin idarə olunması, oxuyub anlama, həmçinin metodistlər üçün təlimlərdə təlimçi kimi fəaliyyət göstərmişəm. Bakı Dövlət və Pedaqoji Universitetinin sabah qruplarında Şuşa ilinə həsr olunmuş təhsil yarışında üzvlərindən biri kimi də iştirak etmişəm. Həmçinin Time-in Elm və Təhsil Nazirliyi ilə əməkdaşlığı çərçivəsində müəllimlərdə inklüziya mədəniyyətinin formalaşması təlimlərində də təlimçi kimi olmuşam. MİQ və sertifikasiya müəllimlərindən dəstək üçün Time-in hazırladığı metodika üzrə test bankının da ixtisas redaktorlarından biriyəm. Bilik və bacarıqlarını artırmaq, imtahanda yüksək nəticə əldə etmək istəyirsənsə, sən də Time-də peşəkar müəllimlərlə bir yerdə hazırlaş.